Elmlər Akademiyası Bakı Dövlət Universitetinin çıxışı gördüyünüz kimi Elmlər metrosunun yanı Zahid Xəlilov 177 min qanuni 3 otaq keçək mənzilə. Mənzilimizə keçirildi. Dəyərli izləyicilərimiz, ekrana yaxın oturun. Çünki bazarda bu qiymətə Elmlər metrosuna yaxın, Bakı Dövlət Universitetinə yaxın mənzil yoxdur. Bir dənə qeyd edirəm, qiyməti başdan deyəcəm. Çünki Elmlər metrosunun yanında cəmi 177 min manata qanuni 3 otaq mənzil təqdim edirəm. Bura mənzilimizin böyük valideyn yataq otağıdır. Qeyd edeyim ki, rahat 18-20 kvadrat buranın ölçüsü, minimum 20 olar. Mənzilimizin eyvanı hara baxır? Elmlərə yaxın olan məşhur 53 nömrəli məktəbə baxır birbaşa. Ona görə demək istəyirəm ki, mərkəz hissədədir, Zahid Xəlilov küçəsindədir. Çılçıraqlar qoyulub, konserlər qoyulub, döşəmə, şıxovka, lak olub, qeyd edeyim. Bu döşəmə istədiyiniz kimi də qalablar. Ev sahibi deyir ki, qiymətə daxil olaraq mən bura qəşəng laminat da vura bilərəm. Pərdələr qoyulacaq və s. hamısı yəni tam hazır vəziyyətdə. Qapılar dəyişiləcək, bunların hamısının mənzil sahibi bu qiymətə daxil edir. 177 min manata bu gün 3 otaq, yəni bu ərazidə mümkün deyil demək olar. Baxın, burada mənzilimizin mətbəx hissəsi. Xruşovkada bilənlər bilir ki, bu boyda mətbəx yoxdur. Mətbəx yəni girirsiniz, burada bitir. Burada artırma olduğu üçün bütün bina artırıb, təkcə bu yox. Gözəl belə bir artırma hissəsi var və burada mətbəx belə geniş proyekti alınıb. Mətbəxi çox genişdir, ürək açanda baxa bilərsiniz. Bir dənə baxın, zəhmət olmasa. 177 min, qanuni 3 otaq, 80 kvadrat ümumi sahə. Elmlər metrosuna 1-2 dəqiqə məsafə. Zahid Xəlilov küçəsi, 53 nömrəli məktəbin yanı. Burada sanucu hissəsi, sanucu ilə tam təmiz şəkildə sizə təhvil veriləcək. İnşallah. Keçək burada mənzilimizin yerləşik giriş hissəsi. Pixoş mebel yığdırılıb, burada şortçikli və s. hamısı qoyulub. Keçək zal hissəsi. Zal da çox genişdir. 20-25 kvadrat arası zaldır. Çünki bunun da qabağında belə bir artırma hissəsi var. Üz üstünə, bura səhv eləmirəmsə eyvan olub, eyvan qatılıb. Burada artırma yoxdur. Konserverdir, 2 ədəd konserv var, ikincisi buradadır. Bura zal hissəsidir. Yasamal rayonu, Zahid Xəlilov küçəsi. 50 nömrəli məktəbin yanında Xruşovka daş bina layihəsi. Qanuni 3 otaq yerçəkən proyekt 5 mərtəbəli Xruşovka binanın, daş binanın yerləşir mənzil 5-ci mərtəbəsində. Mənzilin məhəlləsi çox sakit, maşın saxlamağa yeri mövcuddur. Ətrafda bütün yaşayış obyektləri salınıb. Mənzilin qiyməti sadəcə 177 min manat, endirim də inşallah olacaq. Mənzil haqqında kimin ciddi fikir olsa, qeyd olunan 055 372 09 69 nömrəsinə əlaqə saxlasın. Bizi izlədiyiniz üçün təşəkkür edirəm. Bu fürsəti qaçırmayın. Bazarda bu qiyməti sota yoxdur. Qeyd edim ki, alıb rahatlıqla əşyalı 800-900 manata burada tələbələrə kirayə verə bilərsiniz. Bu fürsəti əldən qaçırmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.